Sir Alex'i ilk dəfə Manchester City'de oynayarken gençler komandasının maçında görmüştüm. O benim Manchester United azarkeşi olduğumu eşidibmiş. Həmin vaxt onların Cliff Məşq bazasının yaxınlığında oynayırdım. Məni Ferguson'a Brian Keane məsləhət görmüşdü. Oyunuma baxmağa da birlikdə gəlmişdilər. United'in məşqçisi olan Kiddi daha əvvəl U15 komandasının oyununu izləyərkən görmüşdüm. O anamla danışdı və məni Manchester United'de məşq etməyə dəvət etdi. Eləcə həyatımda ilk dəfə Ferguson'la görüşdüm. Sonra, yəni United'e qoşulanda, Sir Alex daim gənclərin oyunlarını izləyirdi. Yeniyetmə bir oğlan olsam da, o mənim də anamın da adını bilirdi. Bu inanılmaz idi. Nəinki məni, digər istedadlı futbolçular da yaxşı tanıyırdı. Demək olar, erkən yaşlarımdan əsas komandayla məşq edirdim. İlk dəfə haradasa 15 yaşım olanda, getdiyicə məşqlərin sayı daha da çoxalırdı. Buna görə də komandadakı oyunçuları da, Sir Alex'in xasiyyətini də yaxşı bilirdim. Debütümə gəlincə, yadımdadır, Ferguson Manchester City'yə qarşı meydana buraxacağı futbolçuların adlarını açıqlayırdı. Qapçıdan başladı, sağ cinah müdafiəçisi ilə davam etdi və beləcə ilk 11-liyi sadaladı. Əslində, sol cinah yarı müdafiəçisinin adını lap sonda çəkməli idi. O, həmişə heyəti maçın başlanmasına saat yarım qalmış açıqlayırdı. Heç vaxt yadımdan çıxmayacaq. Dedi ki, Ryan, sən solda oynayacaqsan. Eşitdiklərimə inana bilmirdim. Yəni, doğrudan mənim adımı çəkdi. İnanılmaz dərəcədə həyəcan bürüdü məni. Həyatımda heç vaxt belə həyəcanlanmamışam. Əllərimin içi tərlədi. Oyun vaxtı nə edəcəyimi düşünməyə başladım. Bayaq da dediyim kimi, əsas komandayla çoxdan məşq etdiyim üçün futbolçuları tanıyırdım. Təcrübəli oyunçular Brian Robson, Steve Bruce, Brian McClure köməyini məndən əsirgəmirdi. Manchester United'in futbolçusu olduğum üçün klubun üzərinə düşən təzyiqdən xəbərdar idim. Bilirdim ki, bizdən yalnız çempionluq gözləyirlər. Komandada yaxşı futbolçular toplaşmışdı və mövsümün böyük hissəsində titulun taleyi bizim əlimizdə idi. Sonra zədəllərin sayı artmağa başladı. Leeds isə bundan məharətlə istifadə etdi. Bizim nəticələrin zəiflədiyi vaxtda onlar yaxşı forma yığmışlar. Yekunda titulu Leeds kazandı. Amma hiss edirdik ki, çempionluq imkanını əldən qaçırdıq. Və bir-birimizə söz verdik ki, bir daha belə halın təkrarlanmasına yol verməyək. Mövsüm öncəsi hazırlıqlar zamanı motivasiyamız çox yüksəkdi. Düzdür, ilk turlarda yaxşı nəticələr qazana bilmirdik. Sonra Eric Cantona bizə qoşuldu və komandanın gücünə güc qatdı. O vaxtdan bizdə elə təəssürat oyanmışdı ki, hər maçda qələbə qazanacaq. Cantona komandaya çox tez uyğunlaşdı. Mark Hughes'la bir-birlərini əla başa düşürdülər. Bizdə olan cinah futbolçuları, Kanchelskis, Lisharp, elə mən özüm də daha sərbəst oynamağa başladıq. Topu qəbul edəndən sonra hücumu davam etdirmək üçün ilk variant Cantona idi. Ya da cinahla bir qədər irəliyib, topu Mark Hughes'a çatdırmağa çalışırdıq. Cantona həqiqətən də böyük işlər görürdü. O, bizə çatışmayan detal rolunu oynadı. Onun gəlişi ilə puzzle tam quruldu. Söhbət heç də Eric'in vacib qollarından vurmasından getmir. Ferguson onsuz da yaxşı kollektiv formalaşdırmışdı. Cantona isə bizə əlavə güc qatdı. Onunla əla komandaya çevrildi. Müdafiədən hücuma keçərkən rəqibə ölümcül zərbələr indirirdik. Başqa komandalar topu itirəndə mən bilirdim ki, Eric boşluq tapmaq üçün kifayət qədər ağıllıdır. Sadəcə topu ona düzgün ötürmək lazım idi. Hətta öz cərmə meydançamızda olanda komanda Kanchelskisin, Lee Sharp'ın və mənim sürətmə güvənə bilərdi. Biz topu Eric'ə çatdırırdıq. O da öz növbəsində boş zonalar açılırdı. Müdafiəçilərin arxasına qaçırdı. Rəqiblər topu itirməkdən qorxurdular. Əslində, top səndə olanda özünü daha inamlı hiss etməlisən. Amma onlar bilirdilər ki, top itkisi zamanı ildırım sürəti ilə öz cərmə meydançalarına qayıtmalıdırlar. Düşünürəm ki, biz təkcə topsuz olanda yox, onsuz da təhlükəli idik. Sadəcə əks hücumlarda əla oynayırdıq. We were a brilliant counter-attacking team.
Hər işdə yenilənmə çox vacibdir. Düzgün insanları seçib, onları düz istiqamətləndirməlisən. Əsas komandaya qoşulmaq üçün gənc futbolçuların gərək biraz bəxti də olsun. Güclü kollektivi daha da inkişaf etdirmək üçün onların gəlişi vacibdir. Ancaq komandanı çox dəyişmək də düzgün deyil. Müəyyən mərhələdə komandamıza qarşı mərkəz müdafiəçisi gəldi. Gary Pallisteri nəzərdə tuturam. Sonra Paul Ince, Roy Keane potensialını açmağa başladı. Çox keçmədən Cantona gəldi. 96-cı ildə bir neçə gənc futbolçunun da istedadı üzə çıxdı. Hər transfer dövründə heyətə 5-6 yeni oyunçunun gəlməsini və eyni sayda futbolçu itirməyi istəmirdik. Lazımi mövqələrə 1-2 dəqiq transfer hamısından yaxşıdır. Roy və Ince heç vaxt meydanda mübahisə etmirdilər. Bir-birlərini tamamlayırdılar. Hərçənd çox çılğın oğlanlar idi. Hər ikisi təkbətək mübarizələrdə sərt oynayırdı. İndi müdafiəyə və hücuma meyilli futbolçular görə bilirik. Amma onlar hər ikisini yaxşı bacarırdı. Karyeralarının son illərində daha çox müdafiəçilərə kömək etməyə çalışırdılar. Əvvəllər isə hücumçuların arxasını oynamaq istəyirdilər. Xüsusilə də Keane. Səhv etmirəmsə, Old Trafford'da ilk maçında 2 gol vurmuşdu. Roy 90 dəqiqə ərzində yorulmadan irəli və geri qaçırdı. Həmin komandada olan enerji rəqibləri qorxudurdu. Yarım müdafiədəki dördlü, üstəlik meydan boyu kifayət qədər çox qaçan Erik. Britaniyanın hətta deyərdim ki, Avropanın ən yaxşı iki yarım müdafiəçisi bizim komandamızda oynayırdı. Biz həmişə bir-birimizə dəstək olmağa çalışırdıq. Əvəz edici heyətdə olanlar mənim əsas komandaya düşdüyümü görərək ruhlanırdılar. Onlar birlikdə çıxış etdikləri bir oğlanın böyük uğurlara doğru addımladığını görərək qarşılarına konkret hədəflər qoyurdular. Onların hamısı güclü şəxsiyyətlər, xarakterli insanlar idi. Nicky Butt Paul Ince əvəzlədi. Scholes müəyyən mənada Hughes-u, David Beckham isə Andrei Kanchelskis-i. Bu, onlar üçün irəliyə doğru böyük addım idi. Hamı yaxşı bilirdi ki, hər birinin istedadı var. Amma azarkeşlərin sevimli futbolçularını əvəzləmək və təzyiqə tab gətirmək üçün düzgün mentalitetə sahib olmalıydılar. Onların inkişafında məhz bu amil böyük rol oynadı. Was important in the development. You were wary of them because they had that experience. Həmin vaxtlar Arsenaldan çəkinirdik. London klubunun heyətində yüksək səviyyəli futbolçular var idi. David Simon, Patrick Vieira, Nicola Anelka, Emmanuel Petit, Dennis Bergkamp. That little bit of continental flair. And I always say it, they were a mirror image of ourselves. Mən həmişə deyirdim ki, onlar bizim güzgüdəki əksimizdir. Onlar da bizim kimi istənilən rəqibi məğlub etməyə qadir idilər. Komandamızda dahi futbolçular var idi. Lewis, Ince, Cantona, Hughes, Michael. Onlarda Simon, Adams. Hayberinin tunelində onlarla yanaşı dayananda başa düşürdüm ki, yaxın 90 dəqiqə ərzində bir saniyə belə diqqəti əldən vermək olmaz. And then you had to go for 90 minutes because they had a bit of everything. They had pace. Arsenalın gücü, sürəti, Bergkamp'ın yaradıcı oyunu inanılmaz idi. Biz Avropanın böyük klubları ilə qarşılaşırdıq. Məsələn, Juventusla. Belə oyunlara da həmişə düzgün nizamlanmalısan. Amma Highbury-də oynayanda anlayırsan ki, bir anlıq diqqətsizlik sənin sonun deməkdir. Bu da öz növbəsində sənin diqqətinə daimi yükdür. 90 dəqiqə ərzində səhv etməməlisən, fiziki cəhətdən hazır olmalısan, onlardan çox qaçmalısan. Doğrudan da böyük qarşılaşmalar var idi. Fərqi yoxdur, Old Trafford-da ya Highbury-də. Həm də məşqçilər arasında maraqlı və gərgin mübarizə gedirdi. Həftə sonu Manchester United və Arsenal arasında oyun keçiriləndə bu barədə təxminən 5-6 gün əvvəldən yazmağa başlayırdılar. Əvvəlki tur başa çatan kimi bizim oyunumuzun ab-havasını gərginləşdirməyə çalışırdılar.
Düşünürəm ki, məşqçilər bizim ən güclü tərəflərimizi üzə çıxarmaq üçün bəzən agresiv davranırlar. Sir Alex, hansısa yolla Arsene Wenger'i və ya onun komandasını qıcıqlandırmaq imkanı yaranırdısa, bundan mütləq istifadə edirdi. O, müxtəlif məsələlərə toxunurdu. Arsenal isə buna reaksiya göstərməli idi. O, həmişə həddini bilirdi. Çünki topçulara və Wenger'ə hörmətlə yanaşırdı. Amma oyun öncəsi hücumlar yekunda bizə nəticə qazanmağa kömək olurdu. Öz oyunumuzu, üslubumuzu dəyişmədən Çempionlar Liqasını necə qazandıq? Burada bəzi incəliklər var idi. Yarım müdafiədə daha çox mən oynayırdım. Ya da Beckham mərkəzə çəkilirdi, mən cinahda qalırdım. Həm də Yap Stam'ın gəlişi bizə çox kömək oldu. Azarkeşlər, xüsusilə də Old Trafford'da hücum futbolu oynamağımızı tələb edirdi. Bunun üçün cinah müdafiəçiləri tez-tez irəli qaçmalı idi, yarım müdafiəçilər isə cərimə meydançasına yaxın oynamalı idi. Lazım gələndə Stam və Jonsen də bizə kömək edirdi. Onlar sürətli və güclü oyunçular idi. Təkbətək mübarizələrdə çox effektli oynayırdılar. Düşünürəm ki, Ferguson Stam'ın da Kantona kimi çatışmayan son detal olduğunu anlayırdı. O vaxt 4 hücumçumuz haqda çox danışırdılar. Amma yarı müdafiədə oynayan Blomqvist və Nicky Butt'ı da unutmamalıyıq. Bütün maçlarda oynamağa qadir olan futbolçularımız çox idi. Bəziləri isə sonradan meydana daxil olaraq görüşün müqəddəratını həll etməyə bacarırdı. Belə də komanda oyun keyfiyyətini itirmirdi. Hamı bizi məğlub etmək istəyirdi. Buna görə də məşqçimiz fərqli sxemlər fikirləşməli olurdu. Sir Alex gümrahlıq və keyfiyyət arasında yaxşı balans yaratmışdı. Çempionlar Liqasının 1998-1999-cu illər mövsümündəki final qarşılaşmasına gəlincə, yadımdadır, oyundan əvvəl Ferguson məni və Beckham'ı yanına çağırmışdı. Dedi ki, meydanın mərkəzində kimi oynadacağını hələ dəqiqləşdirməyib. O düşünürdü ki, məni mərkəzdə Nicky ilə yanaşı oynatmaqla xətlər arası balansı qoruma mümkündür. Belə də Becks sağda, Blomqvist sol oynayacaqdı. Yaxud da Beckham mərkəzdə mövqə tutmaqla oyuna nəzarət etməyimizə yaxşı imkan yarada bilərdi. Bu halda məni sağ cinahda oynadacaqdı. Vaxtı ilə Sharp və Kanchelskis komandada olanda mən sağda oynamışdım. Hərçənd bu mövqədə oynamaq ürəyimcə deyildi. Yekunda məşqçi David mərkəzdə mənə sağ cinahda oynamalı olduğumu dedi. Bu, Ferguson üçün doğrudan da çətin qərar idi. Düzdür, mənim oyunum yaxşı alınmadı, amma fikrimcə tez-tez topla etdiyim keçidlər onların sol cinah müdafiəçisini yormuşdu. Sonradan məhz bu cinahda müəyyən boşluqlar yaranmağa başladı. Xatırlayırsınızsa, maçın sonlarında Bavariyanı öz qapısına sıxışdırmışdıq. Heyətin geniş olması bizim üstünlüyümüz idi. Əlbəttə, Kin və Skolzun yoxluğu ciddi itki idi, amma meydana çıxan futbolçular da tapşırığın öhdəsindən layiqincə gəldi. İlk mövsümümdə yarı müdafiədə çıxış edəndə komandamıza yeni hücumçu gəlmişdi. Çiçarit onu nəzərdə tuturam. Ondan soruşdum ki, topu daha çox hansız ona ötürüm. Mənə maraqlı idi, o sola yaxın oynayan mərkəz müdafiəçisinin, yoxsa digər müdafiəçinin arxasına qaçmağa üstünlüyü verir. Bunu biləndən sonra top mənə gəldiyi anda hara ötürməli olduğumu artıq yəqin edirdim. Wayne Rooney daha çox boş zonalara çıxmağa çalışırdı. Park Ji-sun mərkəzdə, Patrice Evra sol cinahda oynayırdı. Odur ki, onlara da ötürmə etmə imkanı var idi. Hə, Cristiano da daim topu qəbul etməyə hazır olurdu. Meydana çıxmazdan əvvəl rəqibin zəif nöqtəsini bilirdim. Yaş ötdükcə futbolu daha çox şahmada bənzədirsən. Bu, matrisaya bənziyir. Hər şey daha ləngə alınır. Belə də düzgün geliş axtarırsan. So, yeah, you definitely take a lot more interest in the tactical roles. Okay, how are the opposition pressing? How do you want to press? All these things. Gənc olanda sadəcə sürət yığıb qaçmağa çalışırsan. Karyeranın sonuna doğru səni taktika daha çox maraqlandırmağa başlayır. Okay, what does it, you know, are you going to play against the midfielders constantly
Rəqibin necə pressing etdiyini nəzərə salırsan, kimin daha təhlükəli futbolçu olduğunu əvvəlcədən anlayırsan. Blowing up after 60 minutes, you have to pace yourself. And I was equally as effective, but probably wasn't doing as much running. So, hətta onun sağ ya sol ayaqla oynadığına da diqqət yetirirsən. Experience as well. That experience that the game sort of slows down in your mind, where you know you can see passes. Gənc yaşlarında bütün bunlar barədə düşünmürsən. Ötürmələri əvvəlcədən təsəvvür edə bilirsən. Topla daha sakit rəftar edirsən. Hollywood ötürmələri etməməyə çalışırsan. The opposition's defense, or play them balls through the lines into the center forward's feet. We had a optician or eye specialist at the club. Yaş ötdükcə daha az qaçırdım, amma yenə də effektli oynayırdım. When I did come into midfield, I wasn't playing as many passes left as I was right. So we did a lot of work on. Bizim bir oftalmoloqumuz var idi. Həmişə mənə deyərdi ki, sol cinaha daha az ötürmədirəm. Which is, yeah, when you think about it, it's natural for since I was 11, I'd always. Müayinədən sonra bəlli oldu ki, sol tərəfi daha zəif görürəm. Dərindən düşünsək, bunun nəyə görə baş verdiyini anlamaq çətin deyil. 11 yaşımdan həmişə digər tərəfə baxmalı olmuşam. Axı məndən solda yalnız yan xəttin olduğunu bilirdim. Avtomoloq məni müalicə etməyə başladı, çünki artıq mərkəzi oynuyordum və sol cinahdan hücuma qoşulanlara fikir vermirdim. Ötürmələr üzərində daha çox işləyirdim. Dribblingim isə həmiş olub. Patrice Everett up and down, Michael Carrick next to me. I had energy and young legs all around me. So meydanın mərkəzində ötürmə etmək üçün variant olmayanda rəqibi aldada bilmək yaxşı bacarıqdı. Rəqib futbolçular buna öyrəşməyiblər. Oyunu daha yaxşı başa düşməyim ürəyimcə idi. İndi daha çox variantım var. That was something that I had in my armor as well. If it wasn't on to pass, I could dribble past players. Fikrimcə, kariyeramın son 5-6 ilində futboldan daha böyük zövq alırdım. Yaş ötdükcə başqalarının dediklərinə fərqli yanaşırsan. Düşünürsən ki, görəsən o mənə niyə məsləhət verir? Həmişə, xüsusilə də son 6-7 ildə Mike Phelan, René Meilenstein və Carlos Queiroz-dan nəsə öyrənməyə çalışırdım. Amma özüm də onlara müxtəlif variantlar təklif edirdim. Kariyeranın sonlarına doğru məşqçi kimi düşünməyə başlayırsan. Soyunub geyimi otağında rolun da dəyişir. Hətta fasilə zamanı öz fikrini söyləyəndə, gənc futbolçular sənə diqqətlə qulansır. Gənc yaşlarında əsasən özün barədə düşünürsən, öz səhvlərin üzərində işləyirsən. Ancaq vaxt keçdikcə, komandanın da çıxışı səni çox maraqlandırır. Ferguson komandanı tərk edəndən sonra məlum məsələdir ki, David Moyes'in gəlişi ilə nələrin dəyişəcəyini bilmirdim. Səhv etmirəmsə, klubla müqaviləmin bir ili qalmışdı və artıq məhkiliyin sirlərini öyrənməyə başlamışdım. Türkiyədə 20 yaşı da futbolçuların dünya çempionatını izləyirdi. Moyes mənə zəng vurdu və məhkilər heyətində görmək istədiyini dedi. Həm də futbolçu kimi kariyeramı davam etdirə bilərdim. Qərar vermək üçün bir az düşünməli oldum. İki rolu yerinə yetirməyin asan olmayacağını bilirdim. Hər halda bu təklif ürəyimcə idi. Çünki məşqçi olmaq arzusunda idim. Amma heç vaxt məşq keçməmişdim. Təcrübəm də yox idi. Buna görə də baş məşqçinin köməkçisi işləmək yaxşı ideya idi. Həmçinin meydanda da komandanın uğurlarına töhfə vermək istəyirdim. Odur ki, çətin də olsa qərar qəbul etdim. Komandada əsas oyunçular karyerasının qürub çağını yaşayırdı. Rio Ferdinand, Nemanja Vidic, elə mən özüm də. Bu planda Moyes'in işi asan deyildi. Komanda yenicə çempion olmuşdu. Yəni, yaxşı futbolçular var idi. Sadəcə gəncləşdirmə siyasəti aparılmalı idi. Vaxt keçdi və mənə Manchester United-in baş məşqçisi olmağı təklif etdilər. Bu dəfə çox asan qərar verdim. Başqa variant da yox idi. Cəmi 4 oyunluq.
Scholes, Nicky, Phil ilə yaxşı münasibətlərim var idi. Çətinliyi onda idi ki, mən hələ də futbolçu idim. Uzun illər çiyin-çiyinə oynadığım komanda yoldaşlarımı ehtiyatda saxlamalı olurdum. Başa düşürdüm ki, kariyeramın son mövsümünü keçirirəm və bundan zövq almağa çalışırdım. Düzdür, bundan məhrum olmuşdum. Amma Manchester United rəhbərliyi etmək imkanım yaranmışdı. Bayaq dedim ki, məşqçiliyi öyrənməyə başlamışdım. Ancaq nəzərə alın ki, belə klubda işləməyə hazırlaşmaq mümkün deyil. Məşqlərdən sonra otaqda heyəti müəyyənləşdirəndə yaranacaq problemləri həll etmək üçün xarakterin olmalıdır. Futbolçular sənə yaxınlaşır, nəyin baş verdiyini öyrənməyə çalışırlar. Bəzilərinə müqavilə müddəti sona yaxınlaşır. Meydandakı qayğılar, məşqlər, heyət seçimi, bunlar çox çətin işlərdir. Amma mənim üçün inanılmaz təcrübə oldu. Üzərimdə böyük təzyiq hiss edirdim. Son 4 maçda qələbə qazanmalıydıq. Bu təcrübəni heç nəyə dəyişmərəm. Xüsusilə də öz meydanımızda Sunderland-də 0-1 hesabı ilə uduzandan sonra anladım ki, məşqçi olmaq üçün mənim lazımi keyfiyyətlərim var. Həmin məğlubiyyətdən sonra dostlarımı meydana buraxmamaq artıq problem deyildi. Bununla bağlı uzun müddət düşünməli olmurdum. Çünki onlar lazımi səviyyədə oynamamışdılar. Elə onda gördüm və başa düşdüm ki, mən çətin qərarlar qəbul etməyə qadirəm.